1 sentyabr seçkilərindən sonra ölkədə mühüm postlarda dəyişikliyi baş tutacaq, bu barədə Diaz-a daxil olan məlumatda qeyd olunur. Mötəbər mənbənin verdiyi xəbərə görə hakim komandada dəyişikliyi ciddi planlamalara söykənir. Qarşıdakı aylarda bir neçə nazir və yüksək rütbəli məmur vəzifəsi ilə vidalaşacaq. Məlumatlı şəxslər bu siyahıda ilk sırada Müdafiə Naziri Zakir Həsənovun, Elm və Təhsil Naziri Emin Əmirullayevin və Maliyyə Naziri Samir Şərifovun adını çəkir. Mənbə deyir ki, hakimiyyət daxilində yeniləşmə və dəyişiklik müntəzəm aparılacaq. Vəzifə səlahiyyətlərinə aşan göstərilən intibadı doğrultmayan məmurlar mütəmadi qaydada cəzalandırılacaq. Amma bu dəfəki dəyişiklik hakim partiyanın 1 sentyabr seçkilərində də elan etdiyi kimi yeni dövr tədarükidir deyə məlumatda iddia olunur.